Ermənistanın baş naziri Nikol Paşinyanın helikopteri Vanadzort stadionunda məcburi eniş edib. Səs TV xəbər verir ki, bu barədə erməni mətbuatı məlumat yayıb. Məlumatda qeyd edilib ki, o bu gün səhər saatlarında təşhirə gedirmiş. Ancaq helikopterdə texniki nasazlıq müəyyən olunub, qəza təhlükəsi yaranıb. Paşinyan Facebook hesabında hadisə ilə bağlı paylaşım edib və hər şeyin qaydasında olduğunu bildirib. Stat: Əzizlərim, hər şey qaydasındadır. Biz hava şəraiti ilə əlaqədar helikopterimiz planlaşdırılmamış eniş edib. İndi maşınla səyahətə davam edirik. Hər kəsə xoş gün arzulayıram. Statın sonu.